Bəli, məlumat verdiyimiz kimi 2020-ci ilin noyabr ayından bəri işğaldan azad edilmiş ərazilərdə 500-ə yaxın şəxsə aid insan meyit qalıqları tapılıb, onlardan 15 nəfərin şəxsiyyəti artıq müəyyən olunub. Həmin 15 nəfərdən biri də Əli Hüseynov olub. Əməkdaşlarımız şəxsiyyəti müəyyənləşdirilən Əlinin evində olub. Anası çox arzu edirdi ki, heç olmasa bir tikəsi də olsa izi tapılsın. Elə bu ağır dərdlə də dünyasını dəyişdi. Xocavənd rayonunun Edilli kəndi ərazisindəki məzarlıqda qalıqları aşkarlanan Əli Hüseynovun qohumu Afət Hüseynova deyir ki, Əli 1993-cü ilin avqustun 6-sında itkin düşüb. Hazırda Beyləqanda yaşayan yaxınları deyir ki, Əli 1-ci Qarabağ müharibəsi başlayan gündən torpaqlarımızın müdafiəsi üçün vuruşub. Uzun illərdir axtarırıq, sağ xəbərini eşitmək istəyirdik. Belə oldu. Ömür boyu anası onun yolunu gözlədi. Onun sağ gələcəyin ümid edərək dünyasını dəyişdi. Əlinin qardaşı Müşfiq Hüseynov isə bildirib ki, avqust ayının ortalarında onlara analizlərin uyğun gəlməsi barədə məlumat verilib. Ayın 15-i xəbər vermişdilər mənə. Deməli, hələ tam dəqiq deyil, ancaq məlumat vermişdilər. Ancaq dünən yay sırağı gün mətbuatda açıqlandı. Əlinin yaxınları bildirib ki, artıq dəfn üçün hazırlıqlara da başlanılıb. Eşitdik ki, Edirli kəndində 15 dənə şəhidimiz var, onda nəşi onların içindədir, sağ olsun prinzetimiz. Qeyd edək ki, əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasının işçi qrupu tərəfindən 15 nəfər itkin düşmüş şəxsin taleyinə aydınlıq gətirilməsinə nail olunub. 15 nəfərdən ikisi isə artıq dəfn edilib. Digərləri isə yaxın zamanda ailələrinə təhvil veriləcək. Aşkarlanmış meyit qalıqlarının eyniləşdirilməsi prosesində şəxsiyyəti müəyyən olunmuş 1-ci Qarabağ müharibəsində itkin düşmüş Azərbaycan vətəndaşlarından 11-i hərbçi, 4-ü isə mülki şəxsdir. Emin Babayev, Elvin Dəmirli, Space Xəbər, Beyləqan.